Mən səninlə heç yerə getmirəm. Uşağımı da götürsən git. Xalidə, görürsən ki, yaxşı deyil. Zaur, sən git xəstəxanaya, sağalarsan, sonra gələrsən ailəvin dalınca. Günay, çox sağ ol, amma mən ailəmi götürüb buradan getməyincə heç yana gedən deyiləm. Ailə. Sən ailə qədri bilənsən, sən ümumiyyətlə bilirsən, ailə nədir? Çıx, get. Xalidə, mən sənə də, gələcək uşağımıza da, Bastiyana da sahib duracam, eləmə də belə. Bizim gələcək uşağımız olmayacaq. Mən bir qərar verdim. Mən bu uşağı saxlamayacaq. Çəkin ol ateşi hicranı mənim üstümlə Cəmi bircə günaha qurban o Adəmlə mənəm Hanı bən seçqudunu dövriliyən pərvanə Oyanan sübhə kimi şəndə mənəm, qəmdə mənəm Sağ güveysiz mənə gəl, dərdim var daş başayam Meysiz badələrə gözlərimdə yaş başayam Deyəsən yoxdur kimsə, özüm özümlə baş başayam Həmin o sagi mənəm, badə mənəm, dəndə mənəm Sagi meysiz mənə gəl, dərdim var daş başayam Meysiz badələrə gözlərində yaş başayam Deyəsən yoxdur kimsə, özüm özümlə baş başayam Həmin o sagi mənəm, badə mənəm, dəndə mənəm Çəkin ol ateşi hicranı mənim üstümdən Cəmi bircə günaha qurban o Adəmdə mənəm Hanı bən seçqudunu dövriliyəm pərvanə Oyanan sübhə kimi şəmdə mənəm, qəmdə mənəm Çəkin ol ateşi hicranı mənim üstümdən Cəmi bircə günaha qurban o Adəmdə mənəm Hanı bən seçqudunu dövriliyəm pərvanə Oyanan sübhə kimi şəmdə mənəm, qəmdə mənəm Nə Xalidə? Yo, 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 sən belə eləyə bilməzsən. Biz bu uşağın illərdə həsrətində olmuşuq, öyə sən nə danışırsan? Demək ki, illərlə boş yerə həsrət çəkmişik. Mən həsrət çəkmişəm ki, uşağım olsun, Zauru sevindirim. Zauru mənə daha çox bağlı olsun. Zaurun uşağı var imiş. Sən ona görə vecvə deyilik də, mənim uşağım olur ya olmur. Sənin var da xaydan olmur, cəhənnəm olsun, hə? Yox, Xalidə, nə olar belə danışma, mən bilirəm, sən mənim acıqma bu sözləri deyirsən, çünki sən belə insan deyilsən, Xalidə. Mən belə insanam, mən bax belə insanam, məni sən belə elədin, Zaur, sənin əsərində xoşuma gəlir. Götür uşağımı da, çıx get burdan. Badə. Yen diyor. Ya, ya, Mayzum. Çıx, get. Nə var bizə şanslar? O şanslardan mən sənə çox vermişəm. Çıx, get. Thank you.
Yaxşısan xanım. Aysel su gətir. Aysel. Bu sən maraqlandırmaz. Lale. Çıx get buradan. Lale, bir dəqiqə qulaq as mənə. Bax. Mən səni sevirəm. Mən səninlə bir yerdə olmaq istəyirəm. Mən səni xoşbəxt eləyə bilərəm. Başa düşürsən, yəni Rəşad səni xoşbəxt eləyə bilməyəcək. Mən səni xoşbəxt eləyə bilərəm. Mən sənə layiqəm, Rəşad yox. Xəstəsən sən. Hə, xəstəyəm. Yaxşı, xəstəyəm. Sən xəstənəm. Səni gördüyüm ilk gündən xəstəyəm mən. Sən doğrudan xəstəsən. Çıx get buradan. Hə, bir də bunu yadda saxla. Sənlə bir yerdə olmaqdansa ölmək daha yaxşıdır. Lalə, hadi bir dəqiqə qoyaq asma. Hər şey eləyərəm sənin üçün. Bax, əgər Rəşad gilə görən narahatsansa istəyirsən, çıxaq gedək buradan. İkimiz, sən, mən. Hı? Xoşbəxt ol. Sən indi buradan çıxıb getməsən, mən hər şeyi Rəşada deyəcəm. Yaxşı, denən. Denən. Denən Rəşadın əsl yüzünü gör. Gülməlidir. Hı? Rəşadın nə qədər qansız olduğunu görəcəksən. Get, denən. Get, mən də istəyirəm sən gedib deyəsən ona. Lalə, mən bilirəm ki, sən də məni sevirsən. Amma deyə bilmirsən. Niyə deyə bilmirsən? İndi qulaqlarını aç. Yaxşı-yaxşı qulaq as. Sənlə bir yerdə olmaqdansa ölmək daha yaxşıdır. Mən Rəşaddan heç vaxt ayrılmayacağım. Heç vaxt da sənlə olmayacağım. Sən əvvəl axır mənim olacaqsan. Xalidə, düzəlmişsən biraz? Oh. Xalidə, sən uşağı götürməyəcəksən, hə? Zaurun acığını elədin. Düzdür? Mən qərarımı vermişim. Başa düşmədim, sən uşağı götürürsən? Başın xarabdır sənin. Əşədən danışmırıq, uşaqdan danışırıq. Günay, düz deyirsən, nə danışırsan? Özü sən o uşağı illərlə gözləmisən, Söhbət ondan getmir, illərlə gözləyib ya gözləməyib. Zaur pisdir, istəmirsən, boşan getsin. Bu uşağın nə günahı var axı? Ya o Alman uşağının? Eləmə Xalidə. Bəs mənim nə günahım var? Hı? Mənim günahım nədir, Günay? Biriniz mənim başa sala bilərsiniz. Elə birisi mənə rahat deyil. Sən atasız böyümüsən də. Asan da olub sənə, Günay. Nə qədər bunun əzabını çəkmirsən, biz səndən dəfələrlə oturub bunu söhbət eləmişik. Çətinliyi çəkmirsən, niyə mənim övladımda bunu yaşamalıdır axı? Xalidə, bunlar eyni şeylər deyil. Mənim atam bizi uşaq olanda atıb gedib. Kim zəmanət verir ki, Zahar mənə atmayacaq? 10 il qabaq səni atıb. Almayadık uşağını atıb gəlib. Mən niyə atmasın ki? Xalidə. Aysel. Sən nə qədər xoşbəxt görünməyə çalışsan da, əzabın uzaqdan hiss olunur. Qucağında uşaq az qala qapı-qapı düşmüsən, uşağının atasını axtarsan, eyni şeyi mən də yaşayayım. Sabah bu uşaq dünyaya gəlsin, düşüm Zaurun dalacaq ki, Zaur, Zaur, gəl uşağıma bax, niyə? Niyə? Mən sizin yaşadığınız bu həyatı nə özümə, nə də uşağıma yaşatmaq istəmirəm. Başa düşmürsünüz bunu? İndi əsəbisən, mən səni çox yaxşı başa düşürəm. Bax, mən də sənin kimi dəfələrlə uşağımdan vaz keçmək istəmişəm. Amma elə deyil, uşağımı qucağıma alanda mən başa düşdüm ki, bu həyatda tutuna biləcəyim tək varlıq mənim körpəmdir. Az çox səni tanıyıram. Sən gələcəkdə peşman olacağın şeylər eləmə. Siz mənim başa düşmürsünüz. Mən demirəm ki, bu düzdür. Düzdür, səhvdir, nədir bilmirəm. Amma bu mənim qərarımdır.
Mən nifrət elədiyim adamın uşağını bətnimdə daşımaq istəmirəm. Başa düşmürsünüz bunu? Yox, başa düşmürəm. Mən də. Mən səni başa düşmək istəmirəm, Xəlidə. Mənim tanıdığım Xəlidə öz körpəsinə qıymaz. Mənə bax. Nə olur, yaxşı-yaxşı fikirləş. Mən qərarımı vermişəm. Sən buna görə mənə nifrət eləsən də, heç nə dəyişməyəcək. Xahiş edirəm, tək qalmaq istəyirəm. Ne olur lan? Ha? Yaxşısan? Vale. Bağışla mən. Allah məni öldürsün. Mən sənsiz qala bilmem hala. Məni heç vaxt bıraxma. Səni bıraxan heç. Necədir? Heç nə, gözünü zilləyib bir yerə baxır. Qapıdan baxdım məndə. Günay, biz neynəyik ona? Bilmirəm, Aysel, bilmirəm. Valla, sonra çox peşman olacaq. Bəlkə sən danışasan, sən yola gətirə bilərsən onu. Danışmadım, Aysel. Eşitmək istəmir məndə. Günay, bilirəm, belə şeyləri danışmaq biraz ayıbdır, düzgün çıxmır. Amma bəlkə o... Qardaşın adı nədir? Rəşad idi, hə? Bəlkə Rəşada deyək, Rəşaddan qorxar da uşağı heç nənəməz. Hə? Aysel, çox yaxşı fikirdir, heç mənim ağlıma gəlməmişdi. Xəlidə Rəşaddan çox qorxur. Mən Rəşadla danışaram. Rəşad danışar onun. Söhbət insan həyatından gedir. Bu dəqiqə hər şeyi yoxlamaq lazımdır. Çox yaxşı fikirdir. Sən danış görək nə olur. Yəni, mən istəmirəm sizə bir şey olsun. Heç kəsə heç nə olmasın. Olacaq nə varsa bizə bunları yaşadan kişilər olsun. Amin. Amin. Mən indi getməliyəm. Biraz işim var. Yenə iş, Aysel. Biz sənlə danışdıq axı. Yox, iş üçün getmirəm. Bəs nə? İndi soruşma, söz verəm, gələndə danışacam sənə hər şey. Yaxşı? Yaxşı. Nuray da yeməyini yiyib yatıb, o yuxudan durana kim mən gələcəm? Xəlidə sənə əmanət. Фата, план бегеги. Я. Вау, весь ан, шон хау. Ушах, ки ушах.
Bakum halsi, mikdiye hiç dedi. İhab, fiyah herlitz. Mistu mih auch, fillitz. Nein, ich nima. Biz Reşat'la barıştık. Dedi kendime hiç vakit bırakmayacak. Çok şükür. Nihayet bu evde de kimse hoşbaht olacak. Geçerim. Bir dostumla görüşeceğim, gelirim sonra. Reşat. Sana bir şey demeliyim. Eşitirim, gidelim bakayım. Zar gelmişti. Gelmişti bu. Sakit, eğer sakinlik kulağı asacaksan ise deyim. Ya, de. İndi mevzu Zahur değil. Ha. Zahur geldi, oğlunu apardı. Sonra? Reşat'ın hayatta günahı nedir? Niye ancak ben çekmeliyim her şeyi? Ha Halit? Halit yatından çıkıp sarda büyümüş. Yatından çıkıp biz ne zulüm görmüş. Ha Halit? Bir tane çöreğin olanı da gizletirdin ki Reşat yesin. Yatından çıkıp Halit. Uşak evinde özünü az yatmışsan, Reşat az yatmasın. Ha? Uşak evindeki uşaklar bağrına basmışsan ki bunlar da bizimdi. Bu da benim balamdı, bu da benim kardeşimdi. Halim anana görmemişim. Hiç istemiyorum da ana görürüm. Hem söz üstüme demeyeceğim ki Reşat'ın halisi var, Reşat'a ana lazımdı. Sen tek benim halim olmamışsan, sen hamın halisi olmuşsan. Ben sana ana demişim ya. Zor dedin ki utanırım Reşat, bana ana deme. Utanırım, ben de sana demedim sana ana. Halit, yalvarırım sana. Yakın altlarım aşağı değmen olur. Halit, koy bu hayatta hiç kim olmuyor. Reşat'ın kimse olsun Halit. Kakar. Kakar. Baksa deyirəm. Mən bir dəfə anasız qalmışam Xali. O uşağı öldürüb məni bu həyatda bir də xalisiz qoyma. Bir də nəfəssiz qoyma, yalvarırım. Bu da mənimsə son sözüm olsun. Kaş. Ben kararımı... Yavaş.
Eləməz məncə Xalib belə bir şey. Niyə məncə eləməz? Nə, mən onu ürəyim biləməyə. Başqa ürəyi var yəni. Uşağına belə bir şey eləməz. Əsəbi deyə qanına görə belə deyir. Məncə də eləməz. Düz deyirsən, əsəbi də ona görə eləyir. Həm sən də getdin, danışdın. Hı? İndi sakitləşər. Nəysə, Lara, mən gedim. Tək qoymayın, onlara da baxın yaxşı. Gedirəm. Vay bacı, özündən müğayət. Az qalıram, gedim, Zaurun ağzını burnunu partladım. Bu ilə işlə dəyişməyəcək ki, Günay. Haldən sakitləşdirmək lazımdır. Peki, mən gedim danışım Halidə ilə. Yox, Lale, yox. Qulaq asmır. Qoy, birə sakitləşsin, sonra danışarıq. Yaxşı. Aysel Hanı. Gəl. Biz vacib danışmalıyıq. Danışaq. Əyləş. Şey lazımsa, deyim, gətirsinlər. İstəmirəm. Nəsə olub? Hə. Nə? Elçin, mən... Mən sənə razıyam. Uşağımı da götürüb gəlib səndən qalacam. Amma mən bunu uşağıma görə eləyirəm. Çünki mən istəmirəm. Qızım atasından uzaqda böyüsün. Səni heç görmək istəmirəm, amma danışmalıyıq. Danışaq. Buyur, keç. Haradasan sən? Bunun nə işi var burada? Mən demişəm gəlsin.
Necəyim, mən çağırmışam. Günay. Günay, Elçin gəlib bizi aparsın. Necəyim, bizi aparsın? Sən getmək istəmirdin axı. Sən məcbur elədin onu? Yox, mən özüm Elçinin yanına getmişəm. Bastian'ın varlığını Halide'nin evliliğinden sonra bildim. Ondan evvel haberim yok idi. Ay bu vaxtında niye Halide'ye demirdin? Bacımı tanımırsan. Çok kıskançtı. İnanmıram ki kabul edebilirdi. Hem de ki ben bir iki defa cəld gösterdim. İstedim diyeyim ama bizim Halide'nin uşağımız olmadığı için şimdi özüm fikirleş. Benim ise kenarda uşağım var. Ama Halide ile yoktu. Sence kaybol ilerdi. Ay ben bir tane şey başa düşmüyorum. Bugüne kadar uşaq haradaydı? Birden bir ter çıxdı ortalığa. Harada çıxdı ortalığa? Ne ter çıxarttın bunu? Niye çıxarttın ortalığa? Çünkü başka çıxış yolum yok idi. Niye de sağ? Niye? Anası ölüm ayağındaydı. Ben gelende artık dünyasını değişmişti. Verese kağızıyla bir yerde senetlerle uşağı mene təqdim ettiler. Ben onu özgelerin yanında bırakıp gelebilmezdim. Onun menden başka hiç kesi yoktu Reşad. Özüm fikirleş, bak ben necə onu orada atım gelin. Bilirim sizin için ben səfəm, düz eləməmişəm. Ama ben başka çıkış yolum yok idi. Ona göre uşağı götürdüm geldim. Zahar böyle bakanda düzenem sen. Kişi öz uşağını ortalıkta koymamı oldu. Ama halini de tanıyırsan bilirsen de bunu kabul edemeyecek. Beğendin hatır olacak, hali uşağı götürtürür. Yok Reşad, ben elimden gelen her şeyi diyeceğim ki öyle bir şey olmasın. Ben ne Halide'den kalabilirim, ne de uşağdan. Zahar, başka deyiləşen sözün yoksa, denen öldürüm gelim sen. Yok Reşad, yoktu. Her şey bitti. Ne varsa, Zahar'ı gördüz. Azar, elə Xali uşağı işin eləməsin, yoksa senin məmləmin işimi almayacaq. Bak, indi deyirəm sana bunu. Yaxşı? Halide uşağı neselese, artık sen öldürmeye bir ihtiyaç yoktu. Ben özüm özümü öldürürüm. Demek sen onun yanına gitmiştin. Niye Aysel? Niye onun ayaklarına gedirsən? Sana demişim axı, senin yanındayım. Günay, ben her şeyi bilirim. Senin benim için elədiklər ve senin gözəl ürəyi ve her şeyi bilirim. Ama indi bütün her şey senin çiğnindədir. Mən istəmirəm sənə yük olum. Sən hələ də başa düşmürsən ki, sən mənə yük deyilsən. Günay, əvvəlki vəziyyət olsaydı səndən razıyam. Ama indi vəziyyət tamam başqadır. İstəmirəm də sən bir də mənə görə fikir eləyəsən. Günay, mən çox xoşbəxtəm ki, sən kimi insan tanımışam. Ama başa düşürsən düzgün deyil. Mən bilə-bilə ki, Elçin öz uşağını qəbul eləyir. Yəni, sənə yük olmağım düzgün deyil. Bu evden hamı hoşbaxt çıxıb gedib. Ne bilsen, belki benim de kismetim budur. Sana söz veririm, tez-tez geleceğim.
Yani bezdireceğim seni. Ama... Ama indi icazə ver çıxım gedim. Ha? Yolun açı olsun. Yaxşı. Gedim. Uşağı götürüm. Aya. Sarı kişi neçə yaş mı? 6 yaş təzə oldu. Deyirsən ki, bu sarı kişidən xəbərin olmayıb sənə? Yox, Rəşad. Evlənəndən sonra bilmişəm. Nə oldu? Ha? Yaxşıdır hər şey. Uşağın yerdə. Qalardın da bir iki gündə. Görmürsən vəziyyəti, mən necə qalım orada? Hər şey yaxşıdır, Rəşad. Hər şey yaxşıdır. Kuşum. Qısa zamanda sənə çox öyrəşdik. Qorma səni incisinlər, yaxşı? Yaxşı. Mən də sizə çox öyrəşdim. Xalidə, hər şey keçəcək. Hər şey yaxşı olacaq, inan mənə. Həm... Görürəm bizimki ilə necə yola gedirsən. Ona görə... biraz da səbr elə. Öz balacağı da fikirləş. Sən hər şeyi bacararsan, inanıram. Hə, kışın? İstədiyini elədim. Səndən heç nə istəyən olmamışdı. Demişdin axı, uşağıma sahib çıx. Sahib çıxmalısan da, atasısan. Gəlib burada qızı ağzıva gələn deməkdən, ləkə yaxmaqdansa kəş vaxtında sahib çıxardın. Qız uşağına görə sənin ayağıva gələndə də yəqin ki, təhqir elədin, hə onu? İşi də gülməlidir. Mən səni necə tanımamışam, axa. Bura bax, sən yaxşısı budur, biznesin başını bıraq, keç aktyorluğa. Sənin mühtəşəm aktyor çıxar. Uğurların bol olar. Doğrudan. Doğrudan. Yaxşı fikirdir, nəzər alacaq. Günay, sən doğrudan elə fikirləşirsən ki, mən bütün bunları bilirdim, hə? Mən bütün bunları bilə-bilə səndən münasibətlərimizi bu yerə qədər gətirdim, çıxartdım. Toy məsələsini planladım. Yəni, məndən bütün bunları gözləyirsən də, yəni mən bütün bunları eləyə biləcək qədər şərəfsiz biriyim də, hə? Yəni, sən doğrudan məni başa düşmək istəmirsən də? Mən sən başa düşürüm. Mən bir şey başa düşdüm. Bu həyatda mənim ən pis hekayəmi sevdiklərim yazdı. Biz hazırıq. Qızım. Ayşəl. Aycan. Mən istəmirəm siz gedəsiniz. Nə olur, yaxşı-yaxşı fikirləş. Nə sən, nə sən uşağın mənə yük deyil. Günay, Günay, mən hamısını bilirəm. Mən bilirəm, sən mənə qədər çox istəyirsən. Mən də səni, ən az səni mən istədiyin qədər istəyirəm. Amma məni başa düşmən, bunu eləməyə məcburam. Özüm üçün yox. Qızım üçün. Nuray. Nuray.
Darhacım senin için. Sağ ol, sağ ol. Günaydın. Sağ ol, sağ ol. Sağ ol. Hiç kesen sağ ulaşmıram çünkü testiz gelip diyeceğim. Sağ ol. Yine kaldık üçümüz. İstersen gideyim biraz gezeyim. Ya belki tatlı bir şey pişireyim. Ya da filme gideyim. Parka da gidebiliriz. Neredeyse çıkan evden. İstemiyorum kızlar. Mecbur eləməyin de. Bakın ben Allah görürüm ki siz... Cəhd edirsiniz ki, mənim başımı qatasız, əyləndirəsiniz. Amma ürəyim istəmir, ürəyim heç nə istəmir. Çox sağ olun. Amma yenə də fikirlərim qarma-qarışıq olub. Beynim qarışıqdır. Biraz tək qalıb fikirləşməyə ehtiyacım var. Xahiş edirəm. Xahiş edirəm. Tək qalmaq istəyirəm biraz. Yaxşı. Geçin içeri, geçin. Kızım, kızım gel. Gelin, gelin. Bu otaq sizindir. Yaxşı. Sənə ya da uşağı nəsə lazımsa, düşmə aşağı olan o. Yo, çox sağ ol, heç nə lazım deyil, hər şey var. Güzdü, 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 ona qurban güzdü. Aysel. Can. Hə, can. Can, can, can. Sən ancaq qızıma görə buradasan. Bunu yadından çıxarma. Bir de benden başka nesi gözleme. Ben onsuz da senden eşe gözlemirəm. Bizi birbirimize bağlayan tek şey kızımızdı. Neyse ben uşağı yatızırım. Yavaş gel gel. Ne bileyim, mən qəribə-qəribə yuxular gördüm. Mən yata bilmədim, daxtımlara bəzəndim, düzəndim. Sənə gelirsən? Hava almağa. Hə, onda gözlə, mən də çantamı götürüb gəlirəm. Yox. Yox, özüm tək gəzmək istəyirəm. Bu niyə belə eləyir? Ya. Ya eləməz də. Eləməz amma eləyər o. Rəşad, Rəşad, Xalidə getdi. Rəşad, Xalidə getdi, getdi deyəsə uşağı götüzdürəcək. Rəşad, Rəşad, tez elə, çıx, tez elə! Rəşad!
Durmuşsan yuxudan. Ha? Durmuşsan yuxudan. Ay sen ne şirin sen. Yiyim seni ha? Ata için seni ha? Uşaq durmuş da ağlayırdı. Dedim biraz saxlayayım. Yaraşırsız. Can, ne olmuştu? Yaxşı, ben gelirim işe biraz işlerim var. Deyirəm, belki akşam tez gələsən biraz hava alaq. Yok, tez gelmeyeceğim, işlerim çoktu. Reşat bir dakika ya, ne olur bakayım sen? Sen izin birini temizleyen ne olacak? Ne olur? Cadılazlar olup hali gelir erkeme uşağı götürdüm ya. Bak sana deyirəm Zahur, benim bacım bundan sonra öldürdüğü uşağın derdini çeksə, sana bu da böyle soğacağım ki, Fərhət sen dirildənməsin. Bir dakika ya, bir dakika ya. Bak, Halidə benim ailemdir. Ben imkan vermem ki, ne Halidəyə, ne de uşağa bir şey olsun. Keç abi. Halide xanım, yaxşı fikirləşin. Bu işin geri dönüşü yoxdur. Dəqiq qərarınızdır. Baxın, bu prosesdən sonra hamilə qalmaya bilərsiniz. Bəlkə sabaha saxlayasınız, fikirləşin, tələsməyin. Qərarımı vermişəm. Yaxşı onda. Durun hazırlaşın. Halide! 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 Niye kışkırsın Zahur doktor? Salam Sevda xan. Siz benim yoldaşımı görmemişsiniz Halide'ni. Buradadır. Buradadır, harada? Sizin otaqdadır. Ben buradadır. Halide! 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 Zahur doktor, olmaz axı size bura. Hekim, xahiş edirəm bir dəqiqə. Halide! Halide sen, sen neyin edin? Neylesin,